Salam əziz kanal izləyiciləri. Qəbələdə gördüyümüz təmir tikinti işlərindən bir nümunədir. Gözəl mənzərəli yerdə iki dənə yan-yana sifarişçinin villaları, proyekti biz vermişik. Tikintini biz eləmişik. İndi hal-hazırda fasad rənglənməsi gedir. Bir tərəfdən də landşaft işləri, sorğu sulama işləri başlayacaq. Bu da ustamız, görürsünüz, fəxr eləyir. Siqareti yandırır müdürün yanında. Ayıb olsun, maaşını kəsəcəm. Deməli, bu formada iki mərtəbəli olacaq. Qabaq tərəfində gözəl bir mənzərəli bir yer açılır. Gördüyünüz kimi. Dağ mənzərəsi. Bura mətbəx də olacaq. Yuxarıda jacuzzi olacaq. Orada kamin olacaq. Gördüyünüz kimi. Bura kombi otağıdır. Yəni dediyim odur ki, sizin də təmir tikinti işləriniz varsa və professional yardım almaq istəyirsinizsə, əlaqə saxlayın.